Nuh Aleyhisselam ki qövmünü irşad eləyir 950 il. Onun paltarını cırırlar, saqqalını yonurlar. Nuh Aleyhisselam çox incitilir. 950 il. Quran ayətidir bu. Onun peyğəmbərliyinin müddəti. Ondan da bir qədər çox yaşam. Yəni ki 950 ildən qabaqda yaşadığı devir nə qədər olubsa. Və onun qövmü asilik eləyəndə Nuh Aleyhisselam onları Allah-u Teala'nın bir bəlası məhv eləyəcəyini xəbər verir. Və bunlar bilirlər, ələ salırlar, gülüncə salırlar. Nə üçün Musa Aleyhisselam çölün düzündə, su olmayan bir yerdə gəmi düzəltəndə onlar bir peyğəmbərin çöldə niyə gəmi düzəltdiyini, hikmətini oxuya bilmirlər, anlaya bilmirlər. Amma inanan möminlər isə, onlar peyğəmbər əgər bir su olmayan bir yer, dəniz olmayan bir yerdə gəmi düzəltirsə demək bir hikməti vardır. Və görənlərdən, bilənlərdən birisi bir qadın olur. Və o inəyini evdə sağanda həyətdə həmişə bir döşünü ayrıca sağıb Nuh peyğəmbər üçün və gətirib ona verib və deyib ya Nuh, ay Allahın peyğəmbəri, əgər ki o tufan olsa məni gəmiyə götürməyi xətirindən çıxartma, mən də xətircamam ki sən məni götürəcəksən. Musa Aleyhisselam da ona söz verir. O da gəlir arada bir o sütü ona hədiyyə edir. Tufan olur. Nuh Aleyhisselam da tufanın, suyun, su bəlasının hardan gəldiyini bilmirdi. Sel mi gələcək, daşqın mı olacaq, yerdən mi çıxacaq, göydən mi yağacaq? Amma Musa Aleyhisselamın evində ocağın içindən başlayır tufan. Göydən də yağır, yerdən də çıxır və gəmi suyun üzünə qalxan ərəfədə Nuh Aleyhisselam bütün qövmünü xəbərdar edir, inananları 80 nəfər gəmiyə mindirir, 4 oğlu olur. Nuh Aleyhisselamın oğlu Nuh deyir, peyğəmbər demir atasına. Minmir, ay bala, tufan olacaq, batacaqsan, kafir öləcəksən, mən uca dağlara çıxacağam, məni su götürməyəcək. Arvadı, həyat yoldaşı, minmir gəmiyə, deyir ki, mənə tufan heç nə eləməyəcək. Və Nuh Aleyhisselam bunlarla məşğul ikən, o qadına xəbərləmək yadından çıxır. Bunlar ki, nə müddət ki, suda qalıblar gəmi ilə və məlum olur ki, o qadını mindirməyib. Nuh Aleyhisselam məsələn bir qədər narahat olur. Bir qədər yox, çox narahat olur. Və nəhayət su çəkildikdən sonra Aleyhisselam gəmidən öz qövmü ilə, sahabələri ilə düşür və görür ki, qadın, həmin o qadın əlində qabla gəlib, süt gətirib və deyir ki, tufan olsa, ay Allahın peyğəmbəri, məni yaddan çıxartma. Deyir, tufan da oldu, yer gök suya qərq oldu, sən bunu hiss eləmədinmi? Deyir ki, bir günləri inək deyir, yaş gəldi. Hiss elədiyim şey budur ki, bayır gündür, bu heyvan niyə yaş gəlib? Bundan başqa heç bir şey hiss eləməmişəm. Cənab-ı Allah o qadının peyğəmbərə hörmət elədiyi üçün, etiqad elədiyi üçün, qəlbində yəqinliyi olduğu üçün həmin tufanı ona yaşatdırmayıb, hiss elətdirməyib. Allahın qatında olacaq şeylərdir.